Razı İlham yazır ki, könül dinləsə də hər musiqini, ürəyin kökündə kaman tar atır. Özgə maraqlara uymadım, çünki içimdə vətənə etibar yatır. Nə qədər ömür var, vətənlə varam. Hələ sağalmayıb, sağalmaz yaram. Vətəni borandan, qardan qurtaran, torpağın altında min bahar yatır. Hələ bu torpağın çox intisi var. Sərvətlərlə dolu bu yurt, bu diyar. Arazdan bu yanda şair bəxtiyar, Arazdan o tayda şəhriyar yatır. Ay razı, köçəcək hamı torpağa, İstər nökər olsun, istərsə ağa, Məni beyləqanda dəfn edin qağa, Desinlər bu eldə, desinlər bu eldə sənətkar yatır.